Salam. Təbii ki, üzümdəki ironiyadan anlayırsınız ki, bugün yenə Süleyman Süleymanlı vəlvələ zəlzələ. Möhtəşəm. Öncəliklə deyim, hal-hazır ki, Paz TV kanalımıza abunə olun, dəstək olun, bəyənin və paylaşın. Xoşun gəlmir, qardaş. Dislike elə, çəkil, dur, qıraq da. Çalışama, söyüş, söymə. Çünki bu yaxınlarda trollara böyük bir video gələcək. Nəysə. Deməli, Mehriban Əliyeva adı altında bir video paylaşmışdım ki, Mehriban Əliyeva ölmüşdü, öldü. Və bəzi dostlar belə, hətta, indi mən trolları nəzərə almıram. Dostlar belə dedilər ki, Süleyman, axı bugün, dünən çıxdı efirə, nəm, nağardı, neynədi, haradasa İlham Əliyevin yanındaydı, oydu, buydu. Yaxşı. Mən sizdən razım. İndi gəlin, mən sizə sübut eləyəcəm bir şeyi, bir faktı ki, Mehriban Əliyeva, hətta belə qoyaq, videonun adını belə qoyaq, təzə Mehriban Əliyeva ortaya çıxdı. İnanmırsınız? Yaxın oturun. Hə, indi kanala abunə olun, başlayaq. Belə. Az TV YouTube kanalında bir video var. İlham Əliyev danışır. Bir saat təxminən 10 neçə dəqiqədir. İlham Əliyev orada oturub, göy fonda falan bişmişən. O videoya bir dənə 3-cü dəqiqənin 15-ci saniyəsində diqqətlə baxın. Görün, İlham Əliyev, bura qoya bilmirəm də, bilirsiniz, sonra bu şərəfsizə şikayət edirlər. Çünki o dövlət kanalıdır. Görün, İlham Əliyev Mehribanın əlindən belə nətər bərtdən vurur. Qaçırmısınız? Bir saniyəli şeydir. 3-cü dəqiqənin 15-ci saniyəsi. İlham Əliyev həmən Mehriban qoluna yumruq vurur. Mehriban, diqqətlə baxın o videoya. Dünən gördünüz də, təzdən oturun baxın. Görün, Mehriban Əliyeva qəşən ciddi, yoxsa bu, Mehriban Əliyeva. Bu ikinci bir fakt. 3. Mehriban Əliyevanın ayaqları, belə deyək də, daha düzüydü. Bunun ayaqları əyridir. Deyəsiz, Süleyman bir başı qalçıb bunun ayağını. Buna deməkdir, analiz eləyin də, qardaş. Bir dəfə görün ki, həmən o dünənki Mehriban Əliyeva, dünənki Mehriban Əliyeva, baxın diqqətlə. Görün, bir dəfə kameraya baxdı, baxmadı. Mən elə faktları qoyuram ortaya. Mehriban Əliyeva həmişə İlham Əliyevin solunda dayanırdı. Bu sağa da keçirdi, sola da keçirdi, sağa da keçirdi, sola da keçirdi. Və belə bir şey deyim sizə, dəyərlən vətənlər. Baxın, xal adamın, məsəl üçün də belə deyim, Mehriban Əliyevanın xalı var idi da, onun sol tərəfində mən bilən, gözünə girirdi. Görün, bu Mehriban Əliyevanın xalı var. Bunlar analiz eləyin də, qardaş. Boynundakı qırışlara gedin, oturun, baxın. Görün, bu təzə Mehriban Əliyevanın boynunda qırış var. Və bircə kəlmə sizə söz deyəcəm. Bütün bu danışdıqlarıma bəlkə inanmayacaqsınız. Olar, özünüz bilərsiniz. Amma bir dənə söz deyirəm, dünənki Mehriban Əliyeva bir kəlmə danışdı mı? Bir kəlmə ağzını açıb danışdı mı? Niyə elə çuçela kimi dayanmışdı? Səsini də çıxartmadı. Niyə İlham Əliyevin deyənə qədər maska taxmırdı, bu Mehriban Əliyeva ilə çıxanda maska taxdı ki, onun ən azından bu hissəsi qalsın və çox adam hiss eləməsin. Çünki burada açıq olanda da tam görəsən ki, bu Mehriban döyüldü. Hə? Danışdı mı, qardaş? Sual verirəm sənə. Mehriban Əliyeva dünən bir kəlmə danışdı, danışmadı. İndi sizlərə aid oldu mu ki, o Mehriban Əliyeva deyildi? Hə? Və hanı onda Mehriban Əliyeva? Mənə də sizi kim maraqlıdır da? Hanı Mehriban Əliyeva? İndi Mehriban Əliyeva, əgər sağsansa, çıx özün kim ortaya, bütün bu iddialara, bu şok iddialara cavab ver. Nə olsun ki, vitse prezidentsən? Vitse prezident olanda adam adam yerinə qoymazdır. Çıx cavab ver, görüm. Bax belə. Hələ bunların çox bax belə iç yüzlərini açıb qoyacaq ki, sən o sən deyilsən, Mehriban Əliyeva. Sən o sən deyilsən. Kanala abunə olun. Növbəti videoda o qədər videolarımız var ki, heç bilmirəm. Növbəti video gələcək. Nəcməddin Sadıxovun yerinə kim gəlir? Sağ olun, dostlar.